Abşeron rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində rayonun Xırdalan şəhərində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 5 nəfər saxlanılıb. Əməliyyat zamanı Xırdalan şəhərində yaşayan əvvəllər məhkum olmuş Sehranə İskəndərova, Cəmilə Musayeva, Heydər Abbasov, Rəşad Əliyev və Cavid Qurbanov saxlanılıblar. Araşdırma nəticəsində müəyyən edilib ki, Sehranə İskəndərova Xırdalan şəhərində narkotik vasitələrin satışı ilə məşğul olan şəxs olub. O, xaricdə yaşayan narkotacirlərdən biri ilə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq, onun ölkə ərazisinə göndərdiyi külli miqdarda heroini Abşeron rayon ərazisində qəbul edib. Daha sonra Sehranə İskəndərova adları çəkilən şəxslərdən ibarət narko şəbəkə quraraq, Abşeron rayonunda narkotik vasitələrin satışını təşkil edib. Sosial şəbəkələrdə birində İran vətəndaşı ilə tanış olmuşdum. Belə danışırdı, bir dəfə pul göndərdi mənə, ikinci dəfə mən istifadə elədiyimə görə kakos göndərdi mənə. Üçüncü dəfə dedi, mən sənə bir köməkli eləyəcəm də, nə lazımdır. Mən sənə deyəndə, elə bir ünvan deyəcəm, gedib oradan götürüb, aparıb saxlayarsan, sonra bir başqa ünvan deyəcəm, aparıb ora qoyarsan, yerləşdirərsən, götürəcəklər. Kakos göndərmişdi. 2 kilo olardı. Gətirdim, evdə saxlayırdım. Sonra Abşeron polislər gəldilər. Onun Xırdalan şəhərində yerləşən evinə və üzərinə baxış zamanı 2 kilogram 700 gram heroin və psixotrop maddə olan metamfetamin aşkar edilib. Qeyd edək ki, Sehranə İskəndərovanın yaşadığı evdə narkotik vasitə aludəçiləri üçün tiryəkxana təşkil etdiyi də müəyyən edilib. Mən şirinlikdə mallandım. Sosial şəbəkələrdə yazanda vətəndaşları bizim cavanlardan məsləhət görürəm ki, heç vaxt cavab verməsinlər, onları allanmasınlar, blok eləsinlər, sonra peşman olasınız. Abşeron rayon polis idarəsinin Saray polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri digər tədbir nəticəsində isə Novxanı qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olan Vüqar Həsənov saxlanılıb. Onun üzərinə baxış zamanı 9 büküm, ümumi çəkisi 50 qram olan heroin və narkotik vasitələrin satışında istifadə etdiyi elektron tərəzi aşkar olunub. Vüqar Həsənovun ətrafında aparılan araşdırmalar zamanı onun Novxanı qəsəbəsində əsasən gənclər və yeniyetmələr arasında narkotik vasitələrin təbliği ilə məşğul olduğu müəyyən edilib. Saray polis əməkdaşları tərəfindən saxlanılmışam, üstündən tərəzi kakos çıxıb. 9 büküm kakos çıxıb üstündən. Faktla bağlı Vüqar Həsənov barəsində Saray polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Sonuncu əməliyyatlar zamanı saxlanılan şəxslərin ətrafında əməliyyat istintak tədbirləri davam etdirilir. Narkotik vasitələrin Abşeron rayon ərazisində qanunsuz dövriyyəsinin qarşısının alınması və bu şəxslərin daxil olduğu şəbəkənin digər üzvlərinin aşkar olunması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.